Daha bir grup hərbi qulluqçu mənzillə təmin olunub. Azərbaycan ordusunda 20 il və daha çox qüsursuz xidmətə görə fərqlənən 160-dan çox hərbçi daimi mənzillərlə təmin edilib. Mənzillər şəffaflıq və ədalətliliyi prinsipi nəzərə alınmaqla seçim əsasında verilib. 20 il qulluq etmiş hərbi qulluqçulara daimi dövlət hesabına mənzillər verilir. Keçən il biz 473 mənzil onlara verilmişdi püşkatma yoluyla. Bu il Cənab Prezidentin tapşırığı əsasında həmin mənzillər tam rəsmiləşdirilərək onlara Noruz bayramı qabağı şəxsiyyəti sevindiririk və həmin mənzilləri təqdim edirik. Azərbaycan ordusunun şəxsiyyətin və komandanlığın adından Cənab Prezidentə verdiyi bu orduya tövfiyə görə, verdiyi bu mənzillərə görə minnətdarlığımızı bildiririk.